Sergi Heydər Əliyev Fondu, Azərbaycan Mədəniyyət Nazirliyi, ölkəmizin Rusiyadakı səfirliyi və Azərbaycan Milli Xalça Muzeyinin dəstəyi ilə təşkil olunub. Ekspozisiyanı Heydər Əliyev Fondu, Azərbaycan Milli Xalça Muzeyi və Azərbaycan Musiqi Mədəniyyəti Dövlət Muzeyinin kolleksiyasından eksponatlar təşkil edir. Sərginin açılışında çıxış edən Rus Muzeyinin baş direktorunun müavini Grigor Qaldovski, Azərbaycan Rusiyadakı səfiri Polad Bülbüloğlu, Azərbaycan Prezidentinin köməkçisi Heydər Əliyev Fondunun icraçı direktor Anar Ələkbərov, dahi Azərbaycan mütəfəkkiri Nizami Gəncəvinin əsərlərinin bütün dünyada tanındığını qeyd etdilər. Vurğulandı ki, Nizami Gəncəvinin poeziyası əsrlər boyu sənətkarları ilhamlandırıb. Görkəmli Azərbaycan bəstəkarı Qara Qarayevin klassikaya çevrilmiş İgitli Gözəl baleti buna bir nümunədir. Biz çoxdan hazırlaşdığımız çox mühüm və əhəmiyyətli sərginin açılışında iştirak edirik. Sərginin eksponatları Şərq mədəniyyətinin Nizami Gəncəvi dövrünün xüsusiyyətlərini əks etdirir. Burada qədim xalçalar, məişət əşyaları bir-birini tamamlayır. Azərbaycanın ən müasir incəsənəti ilə tanış olmaq imkanı yaradan bu sərgi həm də mədəni əməkdaşlığımızı daha da dərinləşdirir. Ədəbiyyat və musiqili xoreografiya əsasında hazırlanmış ekspozisiyada qiymətli dekorativ tətbiqi sənət nümunələrinin nümayişi üçün mühit yaradılıb. Fikrimcə bu sərgi hamı tərəfindən bəyəniləcək. Çox qədim zeynət əşyalarının nümayiş olunduğu sərgiyə xüsusilə qadınlar böyük maraq göstərəcək. Xalçalara xüsusi diqqət çəkmək istərdim. Möhtəşəm xalçalar təqdim olunub. Heydər Əliyev Fondu tərəfindən sərgiyə maraqlı eksponatlar təqdim olunub. Sərgi multimedia tərkibi ilə də fərqlənir. Bu isə sərgiyə müasir çalarlar da qatır. Qeyd edək ki, ekspozisiya Azərbaycanın məşhur konseptualist rəssamı Rəşad Ələkbərovun 16-cı əsrin kitab oxuyan gənc oğlan Təbriz miniatürü əsasında kölgəli rəsim üsulu ilə yaratdığı miniatür installasiyasından başlayır. Layihə konsepsiyası vizual və səsli obrazların birliyini nəzərdə tutur. Video installasiyaların köməyi ilə tamaşaçının baş verən hadisələrdə şəxsi iştirak effekti əldə olunur. Sərginin interaktiv davamı olaraq Heydər Əliyev Fondu və Beynəlxalq Muzeylər Şurasının Azərbaycan Milli Komitəsinin təşkil etdiyi Nizami Dildən Dilə Beynəlxalq Onlayn Deklamasiya layihəsinin video çağı nümayiş olunur. Video çağda Azərbaycan, Rusiya, Özbəkistan, Qazaxstan və Qırğızıstandan 150-dən çox tanınmış incəsənət və mədəniyyət xadimi Nizami Gəncəvinin 7 gözəl poemasından fragmentləri deklamasiya edir. Sankt-Peterburqdakı Rus Muzeyinin mərmər zalında açılışı olan sərginin ekspozisiyası bir neçə tarixi dövrü birləşdirən xalça, zərgərlik, bədii metal, miniatür və teatr dekorasiya sənətinin, həmçinin klassik musiqi və rəqsin, müasir incəsənətin sintezindən ibarətdir. Sərgi mayın 9-una kimi davam edəcək. Zakir Musayev, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Sankt-Peterburq.